burada gördüğünüz şəraitim bu, evim uçuq. Mən bu şəraitdə necə sağlam övlad böyüdüm mən. Sabirabad rayonu Şəhriyar kənd sakini Amir Qasımov məsələ ilə bağlı yenidən Muğan televiziyasına müraciət edib. O deyir ki, övladım serebral iflicdir. Vəziyyəti ilə əlaqədar millət vəkili kömək edəcəyini bildirsə də, hələ də heç bir yardım olunmayıb. Ümidini ölkə başçısına bağlayan ailə Cənab Prezident İlham Əliyevdən kömək istəyir. Şəhətim onunla bağlıdır ki, uşağım serebral iflicdir. 10 gün, 15 gün bundan qabaq bizim bu efirə getmişdi Muğan TV-də. Onunla bağlı rayonumuzun deputatı bizə əlaqə saxladı. Sizə dedi, köməkli olunacaq. Təəssüflər olsun ki, bu günə kimi köməkli olunmayıb. Ancaq bir də pasılka göndərib, o da ki, başımızı onunla anladır bizim. O da ki, mənə lazımdır, uşağıma kömək olunacaq. Köməkli eləmir. Hal-hazırda gördüyünüz şəraitim bu. Evim uçuq. Mən bu şəraitdə necə sağlam övlad böyüdüm mən. Rayonda da olmuşam dəfələrlə. Həsən müəllimin qəbulunda. İcranın birinci mavini. Mənə təəssüflər olsun ki, köməkli olunmur. Mənə dedi ki, Həsən müəllim, mən sənə köməkli eləyə bilmərəm. İşləmirəm özümdə. Fəhli adamam. İşim olanda işləyirəm, olmayanda işləmirəm. Dəfələrlə də müraciət eləmişəm. Rayona tapşırıq verilir, rayondan mənim şikayətimə baxılmır. Xahiş edirəm, bununla bağlı adiyyatı orqanlar köməkli göstərsinlər. Uşağımdakı gördüyünüz kimi hal-hazırda gözünüzün qabağındadır. Danışmır. Aylarla aç, susuz qalsın deməyəcək ki, mənə su verin, çörək verin. Xahiş edirəm, bununla bağlı köməkli istəyirəm. Prezidentimizdən köməkli istəyirəm. Onun xanımından köməkli istəyirəm. Xahiş edirəm. Mən həmişə Cənab Prezidenti dəstəkləmişəm, indi də dəstəkləyirəm o siyasətə. Göydə Allah, yerdə ona inanıram. Xahiş edirəm Cənab Prezidentimdən kömək istəyirəm. Mənim nəvəm xəstədir, mən kömək istəyirəm hökumətimizdən, Prezidentimizdən, onun xanımdan. Bizə dedilər rayondan, şikayət elədilər, gəlir, köməkli eləyəcək, heç bir köməkli eləməyiblər bizə, indiyə kimi bir ana pasılkanı verib deftədə, ondan sonra heç nə, mən nəvəm istəyirəm, nəvəmə kömək istəyirəm, mən yemək yox, heç istəmirəm, bir ana nəvəm üçün kömək istəyirəm, bir nəvəm sağalsın, əskərliyə getsin, məktəbə getsin, baxır yolla gedən məktəbli uşaqlara, nə deftədən, nə rayondan. Neçə qədəm gedib rayona gedmişiz, hələ bir köməkli olmuyor, heç vaxt olmuyor, deyir mən sizə kömək edəyəm mənə.